Azerbaycan istedi, dişeleri dövmedi. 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 Azerbaycan istedi. Hanımlar, beyler, demek ki FAO'nun bu faaliyeti beni çok maraqlandırır ve özellikle Elbaz İlçi Bey şekli altında çıkış etmek benim için hemen şerefdir. Bir cümleni demezdim ancak demek mecburiyetindeyim. Bugünler ben buraya girerken 25 yıllık dostlarımı gördüm, burada idiler bu faaliyet başsıraları. Ve hele hemen bu kişinin ruhu yanında almayası var. Benim Azerbaycan'da derin dostum, derin işlediğim, ben bilirim Elbaz İlçi Bey. Ondan sonra kimsenin benim bir böyle derin dostluğum olmuyor. Sırrım da olmuyor. Ben de sırrım var diyorum da çelekide yavru doğdum. Bu iktidarın da hiç vakit ben sayını içmemişim. Yani devlet olan. Kirib olmasını da özüm gücüne gidip almışım. Bana buradan söz veriyorum. Her yıldan asıktır. Elbaz İlçi Bey'in de bir mesele, bir söhbəti vardı bütün Azerbaycan birliğinde. Her zaman dedi, biz bu bütün Azerbaycan meselesini hakimiyet davasına katmayalım. Ona göre ki, birinci halde ile bu hakimiyet İran adlanan yerden her dəqiqe bir şey kimi mırıq deyib ki, dənə bir burada olan güneyliləri de bir ilin içinde iki dəfə bəyanat verib, sağ olsun ki, sonuncusunda ya birincisinde idi ki, Bizde burada müdafiye edildi, çıktı Azerbaycan'da, mənim müdafiye edildi, Samir Bey'in adı var. Dəncə əsas oluyor ki, beni burada çıxarsınlar. Biri de bizim 4 ay bundan qabağı, bu dəfə gizli halda bu işi qabağa aparırdılar. Ramiz Mehdiyev'in adını bu keçmiş adamın prezidentin arasında bu sonuncu günlerde bağlanan muqavilə əsasında ki, bunlar məktub göndərdi, o məktubu mən gördüm, mənə göstərdiler. Sağ olsun, hələ bizim şərəfli məmurlarımız var. Məmur mənə göstərdi ki, bu məktubu. Şey, bəli, bunu buradan özü istedirir, bize cinayet işi yazsalar ki, o da cinayet işi nedir ki, biz hansı ölkəni, hansı milleti təhkir eləmişik. O şimdi deyir, apardılar, verirlər bir falkomunka, o da təhsilat gedib zamanda daraşıb ki, düzeldirlər bizi sabah cinayetkar için buradan çıxardılar Azərbaycan Cumhuriyyətini. Ay işinden düşdü və gördülər, hələ girişməli bir işdəyir bu iş, hələ indi Azərbaycanda milletçilər, millet və millilik, türklük var olan işdəyir. Yəni, bunlar həmin yapı cıb deyiblər ki, o işi görərlər, görərlər, yəni o işe eləyərlər o işi. İndi bu məsələlərim toxunmuşum. İcazənizlə təkcə bir dəqiqə bir xatirə söyləyəcəyim, ondan sonra mövzunu özünə kisəcəyim. Mən orta məktəbi 11-ci sinifdəydim, atamla gedirdik kəndimizə tərəf piyada. Anamdır, uşaqlardı, gedirdik. Kətlər görsənir, Abbəyli, Dini Nəkərandı, Xənəyədi, Kanazadı. Sonra mən soruşdum ki, atamdan ki, orada kimlər yaşayır? Bunlar ki, orada yaşayırlar, bunlar sünnidirlər, Kürt qarışıqları var. Yəni, bu da Xəşeyranda. Dedi, o Bibingilin kəndidir, o Bibin əri də var. O sünnidir, Talış qarışıqı var. Dedi, bəs bir yandan dedi, bunlar belədir. Bunlar dedi, bəs bizim kətlərdir, dedi, bala, biz təmiz Türk. Mənim atamın belə savadı yox, 6 ay məktəbə getmişdi. Sonrasından keçdi bu söhbətlərdən, Elbaz İlçi Bey hakimiyyətində bura gəlmişdi. Atam dedi, balam, biz elə bildi ki, sən bu İran adlanan yerdən qaçdın, bu məsələlər da qutardı da bu zadan siyasət zad. İndi da paraqlaşıb ki, dedim, adında bir vaxt gelir ülkəndə, sən nədir? O vaxt Azərbaycanda demirdi, həmişə Türk deyirdi. Dedi, nə dedim ki? Dedim, sən dedin, o kətlər filan filan sünnidir, Kürtdir, Talışdir, biz Türkük. Mən bunu deyirəm də. Dedim, ben böyle söhbət demişim bu 60 yılda, yadımdan sonra bir dənəri yadımda saplayıp sana. Sonra bu qozalmışdı buraya gələndə, bunu soğuklamışdınız, hamamda çimizdirirdim. Çimizdirirdim, başında böyle böyük şey var. Sonra dedi ki, bu nedir şişir? Ben soğuklamışlar, dedim, başka bir neredeyse, pomordan zatlandı, çıxıp dedi, bala, o 20 razer hərəkatına qalıb. Nəmində bunu bağlayıb ki, vurmuşdular, ağacın sınırı qalmışmış başında. Qalıb sıxıb, sonra da ayaq dırnaqlarıma bağıb. Ayaqdırmak, bu iş demedi, şimdi demişsin bunu danışmamışsın. Dedi, bana bizim şəhddə adam kalmamış ki. Heç kəsə səsi çıxır. Dedi, məsələn, azam verən filan kəs dediyi o da var. Ben filan kəs namaz kılın deyil, o da var. Görmüyor ki, kəndin hamısı. Hamısı bunlar, demək ki, demokrat olurlar. Hamısının da demək ki, axırına çıxırlar.
Ya belə qorxuluqlar, belə oturduqlar bir şey için. Ya bu İcrimrazer günleri, Pəhləvi sülaləsinin sonuncu padişahı ki, ordunu çəkirdi küçələrə, çox qaryalardı o vaxtlar. Ordu gəlirdi tanklarla, böyle çox əzəmət, qorxulu halda. Necə ki burada o mayın, bilmiyorum, mayda olmazdı burada. Yanlarda kesirdiler bu tanklar. Adam korkurdu ama ben gördüm bizim bu ailede böyle hüzn oturur. Hüzn oturur, hiç kez hoşu gelmir. Ama cicelerim, anamın anası, atamın anası. Bu şaha açık sözcük verirler. Ayrı falan olmuşsun, ayrı falan da uçağa deyirler. Şah gelmişmiş o. Sözüm onda yok. Gördüm, biraz sözcük verir. Ne illetti? 70-ci illerin əvvəlidir, 69 sonları. Birinci dəfə mən zindana gedəndə bu işkəncəgər Nadiri vardı. İsfahanda mənə tapdırdı. Dedi, istəyirsən sən pişəvəri olasan, Qulam Sənxan olasan. Bu ne deyir? Hiç daxil yok, bir solçu kimi girmiş bu məsələyə, hələ cavanlıqdır. Onlar ki, gələndən sonra zindandan sonra oradan buradan baxıb sonra dedim, çox hesab kitablar var, bu sadəliyə dəyişmiş. Bu xatirələri söylədim ona ki, yəni millətin öz ruhunda bir gedənlər var, məsələn, indi biz İran adlanan yerdə sürgünə getdik, cəlaibətdən olmuşuq. Bir qalanlar var ki, bəyək, bəyək, indi söyləyir onu. Amma gedənlər canım hara aparır və qalanlar nələr çəkir, o qalanlar biri dəsi 21 Azərdə keçib gəlirlər. İndi Tehran rejimi ələyəla düşüb ki, mən bu illəri baxanda mətbuata, media baxıram, gediblər Mağadanı tapıblar. Mağadan bilirsiniz, Sivirin yuxarısında bir yerdir ki, cüneyləri o zaman çoxu ona sürgünə göndəriblər. Oradan bir nəfər diri qalmışdı. Gəlmişdi Düşənbiyə, sonra gedib Kanadada rəhmətə getdi. O bir kitab yazdı. Xanəyə Dayı Yusif, bir intervju. Dayı Yusif da İstalinə deyirlər, tudəçilər, komunistlər. Onun evində bu adam gəlir keçər Türkmən səhradan, gəlirmiş komunist kimi bura, qardaşların evinə. Tuturlar casus kimi bunu basırlar zindana. Türkmənistanda baş çox bəlalar çəkir, oxumalıdır o kitab. Sonra da bunu göndərirlər Mağadana, o sonuncu yer, birinci yanına, orada. Nələr çəkir? Və təzərdə bəlli olur ki, təhsə bu döyülmüş. Orada bir dəstə, məsələn, Güneyli var ki, və Sibirdə də vardılar hələ bunlar. İndi Tehran rejimi, səhər kanalı gedib onları tapıb. Tapıb onlardan intervju alıb, təzə, yayır, deyir onu. Keçən həftə içində yayır. Və onlardan soruşur ki, yaxşı, bu iş nə cürdür? Belə deyilir, bu icrin biraz hərəkatı, deyilən icrin biraz hərəkatı, hamısı İstalin için. Biz İranlıyıq, biz özümüz İranlı bilirik. Ondan sonra hələ də Mağadanda yaşamam, Mağadanda yaşamam özü ayrı bir şeydir. Sözüm bundadır ki, yəni o qalanların başına çəkir və adamlar var ki, bu İran adlanan yerdə İcrim Birazər hərəkatından sonra pasportların, metrikaların zadını cırırlar. Da Azərbaycan, Türk adı üstlərindən Türk adı, Azərbaycanı yazmırlar o vaxt. Yaxınlardadır bu Azərbaycan məsələsi. Türk adı üstlərindən götürürlər. Məsələn, gedirlər Şirvana və orada Türk demirlər. Gedirlər Mazandarana çoxu, Qayın şəhər deyildi, indi Xumeyn şəhər deyildi. Orada bunların üstü, indi deyirlər məsələn, orada, burada Türklər var. Amma burada adsız, sansız yaşayırlar. Yəni, əgər deyək ki, 100 min nəfəri, ya 10 min, hər nə qədər bu tərəf qaçıbsa, nə qədəsi öldürülübsə və nə qədəsi qara o çətinlikləri çəkibsə, ev eləsi də adsız, sansız İran adlanan yerdə səfələnib və zindanların hamısını doldurublar. Fələk-i Ləfdaş, Loristan zindandakından o qalalarda ta İran adlanan yerin deyək o güneyinə dək aparıblar. Bir dənə İran adlanan yerdə müsəddif hərəkatında xarici işlər naziri var. Fatimi qalır imtihatda, çox da məşhurdur, elə Xumeyn rejimində onu qəbul edir. Bu çox şamanist adamın biridir. İran adlanan yerində nə qədər sevilərdirsə, nə qədər reklam olur, Türkə qarşıdır. Bunun bir dənə jurnalı vardı, qəzeti. Baxdər Emruz. Bu Baxdər Emruzda 21 Azərdə 45-46-cı ildə bu hərəkata qarşı çox belə dəhşətli çıxışlar var. O amma demək ki, ondan sonra, yəni demək olar ki, misal 49-cu ildə hələ Xarici İşlər Nazirliyi olmamışdan öncə yazır ki, bu adam, şamanist adam yazır, özü 21 Azərə qarşı, 21 Azər hərəkatı vurulur, yazır ki, hələ də Tehranın küçələrində 850 nəfər Azərbaycanlı toplayıblar ki, bunlar da heç siyasətdə zaten qarışmır, demokrat deyil. Azərbaycandan ordunun zülmündən qaçıblar, biri də dərnəklər, adamlar, tacirlər yığılıb, pul toplayıblar, bunları Təbrizə qaytarsınlar, öz yurd yuvalarını 850 nəfər. Amma hələ də müsəddir dönəmində də bunların üstündən, demokrat hərəkatının üstündən o ad götürülmür. İndi mən onu söyləyəcəyəm nədir? Niyə bu 21 Azər hərəkatı niyə gəlir? Doğrudan elə bu İstalinin əmri ilə əmələ gəlir, bu Sovetin barmağı ilə əmələ gəlir. Yəni dünyada belə də, indi də bu gündə vardı. Çalışırlar imperiyalar, bəzi vaxtlar, onun misalı da var Amerikada, onu demirəm. Deyirlər ki, misal üçün,
Eğer her ne iş orada olursa, evet, misalda İngiliz işi. İngilizler de üzerine bela parlar şeklinde. Güzel düşünüyor. Orada millet kalkır ayağa. Mesela İran adı bana yerde inkılap oldu. Ondan önce Diego Garcia'da devlet başçılarının, Batı devlet başçılarının bir görüşü olmuştu. Ay böyle olsun falan. Ama bu işin içinde biz vardı, mescitleri gördük. Mescitler vardı, partiyalar yoktu. Mehmet Rıza Şah, Pehlevi Söylesi, bunun aklına mescitlerden zamanı böyle verildi. Bu meni bir gecede oldu lider. Yoktu önde. Özü de değildi, gözlerim belediye değildi. Örgütler sonra dedi, belediye bak, bak bu hesaplar, imam elədi. Dedi, mücize oldu. Mücize değildi. Cemaat mescitlerdeydi. Mescitlerden aldı küçelere. Ve ayrı cür oldu mesele. Yani hamısını Amerika emr elədi. Hamısını Sovetler emr elədi. Sovet sürümüşdü, ben de geldim gördüm. Sürümüşdü, elengesi kalmıştı. Yok, elə demek ki, Qarbaçov anadan düşenden CIA'ya işleyirmiş. Bir de deyirdi, Sovet sürümüşdü. Ve burada bir mesele var, benim sözümün canı var. Azerbaycan'ın güneyinde, İran adlanan yerde, meşrute hərəkatından belə, hələ Azerbaycan parçalanan zaman da yine de, o zaman kitablarda var da, indi hələyəm ki, o zaman deyirlər ki, Şahkuruz xəstəlikdir, verin Azerbaycan'ı geçsin. Hələ bu Azerbaycan'ı parçalayırlar, Türkmençaydı bu hələ, Gülistan dönemidir. Deyirlər ki, verin geçsin Şahkuruz xəstəlikdir, bunu kəsəyin atayım ona bu Azerbaycan'ı. Niyə? Ona görə ki, Abbas Mirza hərəkatı. Niye bu modernite getirir, çapana getirir, barutu getirir, top düzeltirmek istiyor, Fransızları getirir. Təbriz onun özü mərkəz. Yani demek ki modernite, çünkü kapı açılır Türkiye'ye tərəf. Türkiye'den tənzimat məsələsi var, o kısım məsələsi o yavaş axır bir an. Bir anda kalıp qaranlıqda, yani bunlar istəyirlər ki, bu mərkəzi söndürürler. Ardından məşrutə hərəkatı gelir. Mərkəzi kimi Təbriz. Bu yaranı sağlayırlar. Neden sağlayırlar? Hatta ikinci Pəhləvi döneminde zindanlarda meşrute mücahidlerine zindanla vardı. Meşrute mücahidlerine hele zindanlarda vardı. Şimdi bu meşrute hərəkatı var. Kurtarıp sınıf gelip. Ve meşrute hərəkatını özünü necə uğur eylerdi? Yani burada alimler vardı, bilirler. Meşrute hərəkatını Səttarxanı Tehran'a aparırdı. Səttarxan özü Tehran'a gelmir. Zorla aparırlar. Elə bir ki, bir şəhərin sahibi tayını geçirdi. Meşrute hərəkatında Səttarxana, Bağırxana deyilir, getməlisiniz tədbizler. Hökmən gəlməlisiniz. Düzdür, xəli salırlar qayıqların altına, gəzirlər gün, fakir göndər, yalan diyamızı. Güclə aparırlar. Güclə aparırlar və sonra da, bunlar da Tehran'a yetişəndən sonra, mücahidlərdən görürlər, iş əldən gedib. Niyə? İngilizlər bəxtiyarların başçısını göndərmişdi öncədən, geçsən İrana bu hərəkatı. İngilizlər özləri məclisin, səfirlərin qapısını açmışdı, qazanları qoyub ehsan verirdilər. Və bütün o zaman tanınmış Fars xanlarını, tanınmış siyasetçileri yerleştirmişler. Bu meşrutiyyəni de uğurladılar. Səhətlər özlərindən əlini aldı. Niyə gələcəkçi planlarına görə? Bir dənə demək ki, mərkəzçi bir dövlət yaratdılar. Siyasəti demək ki, Fars dövlətçiliyi, Fars dövləti bunu çoxdan dərindən hazırlamışdılar. Əgər bunu demək ki, biraz dərindən də geçsək, biz indi milliyyətçilikdə və türkçilikdə, fan türkçisində iddialar üzrə haqlıdır. Amma bir məsələ vardır ki, işin, mən Roger Sierney oxuyanda baxırsan deysən ki, orta əsrdən oyuna baxanda görürsən bu davranın kökü çox dərindir. Və Azərbaycandakı hərəkatı əgər ekonomik açıdan, mən istəmirəm o hərəkata komünistlər kimi baxan. İndi bu günlərdə görürsən ki, cəmaat baxır məsələn Azərbaycanın milli hərəkatını analiz edəndə, yine o çərçivi ilə baxırlar. İran adlanan yerdə bu cür də dönür. Tudə partiyası və komünistlər belə görürlər çərçivəni. Hər bir məsələyə bax, bu prizmadan bax. Bu məsələ. Nə baxma, nə ilə baxırsan sən məsələyə? Elə demək ki, əgər milli dövlət fəhlərin haqqını verməyəcəksə, demək ki, cəmadın çörəyini verməyəcəksə, həkimin demək soğanın bir pensiyasını verməyəcəksə, o iş milli dövlət deyil. Sən necə demək ki, hər şey varsın, o çərçivədir. Ona görə də bugün Azərbaycanda da İran adlanan yerdə o çərçivədən baxırlar. Azərbaycanın durumu, milli hərəkat başlanmadan, firqə demokrat, demokrat firqəsi yaranmadan, axı ondan qabaqda xiyaban dönəmində burada demokrat firqəsi var. Heç bunlar yaranmadan Azərbaycanın durumu hər açıdan pis durumdaydı. Bayaqdan söylədim, ümumiyyətlə baskı altındaydı. Zindanlarda həməşə Azərbaycanlı vardı. Bir nəfər var, Davud Işıq Ruhər adında. Onu demək ki, bu rejimin itilatı arvadı ilə onu, baxmayaraq ki, Xumeyninin iş naziri də olmuşdu, onu bıçağla evində doğradılar. Arvadını da doğradılar, özünü də bıçağla doğradılar. Tanınmış adamdı, buğularını da belə qoyardı. Müsəddiqlə də işləmişdi və qalmışdı lələhsalanların biridir. Deyirdi ki, Xəzərdən Körfars körfəzinəcə kimsənin nəqqi yoxdur, deyək ki, İran belədir. İran müdürdür.
Həmin adam qara paltar giyərək Pişəvəri hərəkatı şəstə uğradılarından sonra Azərbaycanlılar Azərbaycandan Tehrana qaçandan sonra bunlar çomaqla dəyəncilə Azərbaycan Türk axtarırmışlar küçələrdə. Və sonda bu adamı demək ki, deyirəm, bıçaqla doğradılar. Bunların ən öncü adamları şamanistdirlər. Mən o günləri bir iclasda iştirak elədim burada, dostlardan da buradakı dostlardan da olaraq. Baxdım, gördüm ki, orada soydaşlarımız Məhəmməd Əmin bəy Rəsulzadənin, Əbülfəzil Elçi bəy, Səddarxani, Pişəvəli o qədər ittihamlaşdırırlar ki, heç bir dənə fars çıxmasın da söhbət ortaya çıxmadı. Axı bu, dayı kimdir bəs bu toy? Bunu toy yiyəsi göstərir, bu farsı deyil, bu fars şamanizmi deyil, bunu bugün kim təmsil edir, bunu deyər, niyə bunun sözünü gətirmirsiniz? Ona görə də Azərbaycanın durumu, milli hərəkat başlamadan, ekonomi açıdan o qədər bərbadır ki, cəmaat azından qırıldı. Təbrizə bunu eşidib soxuyubsuz. Buğda göndərdi. Buğda da Mazandaran ambarlarında o qədər kisəmişdi ki, sonradan rıza çaldı. Göndərirlər Təbrizə. Təbrizə göndərirlər, verərlər, belə burada xarab edirlər, verir, atazada, ata heyvanlara verir. Deyirək ki, Abdullah Mustafa'yı. Abdullah, o hakimimiz, valiymiş. Yemir madde heyvan bulayım. Çox bağışlıyorum, bir dənə kəlmə işlədir özünə layiq. Deyirəm, Təbrizin zatlar küllərinə yesin də. Yəni, cəmaat o qədər aclıq vardı, o qədər sıxıntı vardı, o qədər, demək ki, ekonomi çətinliyi bir yandan. Və o illərdə xəstəliklər, tuberkuloz var idi və başqa xəstəliklər, yəni Azərbaycan tamamilə həm boşalırdı, həm öz içində inildəyirdi, elə bir ki, məşğulədə qalibiyyətinin cadı verirdi, tağasını verirdi. Onunla, demək ki, hesab-kitab çəkirdilər. Pişəvəri hərəkatı olanda, Hər hərəkat gəlib pişəndə, istərsə buna milli açıdan baxasan, istər komünistlər baxsın, istər dinçilər baxsın. Baxanda deyirsən ki, bu cəmaat nədəndir bura inqilab edir, nədəndir birdən-birə bu millət hərəkət edir, nədəndir Pişəvəli Təbrizdə bəyanat verir, çağırır, gəlin qangirə, Ərdəbillər dururlar, dəstəyinə gedirlər. Ərdəbillər dururlar, gedirlər dəstəyinə. Baxmayaraq ki, bu hərəkatı mallaların hamısı baykot edirlər. Onun əleyhinə fitva verirlər, deyirlər ki, bunlar kafirdilər. İran adlanan yerin məşhur bir mollası var. Bu Xumeyni ilə Çin-Çini idi. O Xumeyni'dən çox məşhurdur, çox da hörmətli idi. Seyyid Mahmud-u Taliqani. Seyyid Mahmud-u Taliqani sonra bağrı çatladılar, ya zəhər verdilər Xumeyni gələndən sonra. Çünki onun sözü yoluna bir yerə getmirdi. Bağrı çatladılar. Taliqani kimi və hətta təəssüf olsun. Ayətullah Şəriət Mədarı da bu işlə iştirakdır. Çünki ruhaniyyət bu məsələni baykot edir. Niyə? Çünki ruhanilərin moğufələri var Təbrizdə qədimdən və onlar demək ki, əl-ələ verirlər. Və bir yandan da komünistlər adda, mən o gün bir yerdə söylədim də, komünistlər adda deyilər Tudə Partiyasının 50 min üzvi bir gecədə qatıldı bunlar. Elə deyil. Tudə Partiyası demək ki, tamamilə bu hərəkəti içindən yiyir. Yəni, içindən yiyir. Pişəvəli qalır ki, bu hərəkətin içindən bunlar soxulurlar içindən. Dost kimi gəlirlər, amma içindən yiyirlər. Adamların adı da vardır. Bəlli adamlar, indi Avanisiyan orada, Ərdəşir Avanisiyan ermənidir bu, heç deyək ki, bu zibildir. Yanında xəlilməlikçilər var, yanında yüzlərcə adam var ki, Tudə Partiyasının içindən. İndi Sovetdə o zaman bir dənə film çəkiblər. Onu birinci dəfə burada mən bir zaman çıxartdım, apardım Avropada göstərdim, yayıldı da. Orada göstərilir ki, misal üçün, buradan gedən, demək ki, sol adamlar, əlbəttə sol adam gedənlər kimi idi, onları o vaxtıyla KGB ələ almışdı. Bəlli idi KGB ələ, kimi bıraqırdı burada. Sovetda kimi idi gələ Sovet İttifaqına, onu KGB yaxalamaya, Rus KGB-si yaxalamaya, çağırmaya, gəl görə daha səni ki, dünyanın hər yanında belədir. KGB-də amma çox edə hamısını yaxalayırdılar. Ona görə gedən adamlar sonradan özləri də hamısı deyirlər. Deyirlər, bəli, biz işləyirdik, ondan sonra haçan tutulmuşdur. Və sonradan bu Tehran rejimi, indiki rejim, bu Tudə Partiyasını, dostluqları, taranları tutanda, Onların hamısı çox seç döyülmədən, qapaz dəymədən dedilər ki, haçandan biz KGB-yə işləyirik, Ruslara işləyirik biz. Yaxşı, bunlar hərəkat cəmaat hazırdı, zəmin vardı, zəmin vardı. Yəni, Türk milləti, Azərbaycan türkləri cana gəlmişdilər. Bir tərəfdən sən Azərbaycanı xarab edirdin, bərbad edirdin, məşrutə hərəkatını, demək ki, bunun əlindən qovurlayırdın. Patişahını, demokrat patişahını, Əhməd Şahı oradan salırdı, yerinə demək ki, bulduru gətirirdin. Bu millət baxır, görür ki, hər tərəfdə bunu çalıb sapırlar. Yəni, bunu demək ki, var dövlətini tarayıbsan, ondan sonra özünü zindanlarda inildərsən, Pişəvəri ayıqlığına görə. Ayıqlığına görə bilirdi, Pişəvəri sovetləri tanıyırdı.
Qafarzadə adında birisi var. Qafarzadə ilə Seyid Cəfər Pirşəvərini buradan mindirirlər cəmiyə. Gedin cəngəl hərəkatında iştirak edin. Pirşəvəri bilir ki, komünistdir. Bilir buradan onu başlarından elədirlər. Ölümə göndərirlər. Gedirlər Ənzəridə. Bunlar cəmidən düşər də Pirşəvər çox zirəngidir. Bu adamla oteldə yatanda ayıb qalır. Pəncərənin zadı izləyir. O yani gecə yatmadan. Gecə düşürlər. Qafarzadəni öldürürlər. Pirşəvəri pəncərədən qaçır. Qaçır, sonra gidə cəngəl hərəkatına qatılır, o uzun bir nağıldır. Orada komünistlərin iş. Amma Pirşəvəri çox şeyləri bilirdi, Soveti də görmüşdü. Yəni bu getməmişdən öncə Acir qəzetini Tehranında yazmamışdı, Sovetin zibilini bilmişdi içindən. Burada görmüşdü. Yəni bu Pirşəvəri görür ki, durub Məhəmməd Əmin bəy Rəsulzadənin qarşısında məqalə yazar. Demək ki, Bolşevik inqilabında. Tehrana gedəndə də o Pirşəvəri döyür. Yazar qəsrindən çıxanda, o Pirşəvəri zindandan çıxanda, o Pirşəvəri döyürdü. Niyə? Zindanda o günlərin bir iclasların birində alimlərimizin biri deyildi. Komünist idi, filan idi, filan idi, filan idi. Yəni dəyən görə ki, qəsriz bizim qəzər zindanı var, qəsir qacar. Bütün hamı orada idi. Böyük Tudə partiyasının başçıları orada idi. Qara qanun çıxmışdı, Rızaxan onu çıxartmışdı. Hər kəs məram iştirakı, ondan iyisi gəlsəydi, komünist iyisi gəlsəydi, o adına basırdı zindana. Hamını da o cür qırdı Rızaxan, birinci padişah, Pəhləvi sülaləsindən. Bu da o zindandı idi. Ancaq bu, onlarda nə vaxt getmişdi? Onların hamısı bu adamı baybut elədi. Bu da İstalini tənqid edirdi. Və sonradan, qeyri-komünist bir adam çıxandan sonra xatirələrində yazır ki, Pirşəvəri mənə deyirdi ki, belə bilədi orada. Bunlar bu cürdülər. Bunun Sovet belədir. Amma bunların hamısı onu baybut elədi. İskəndəri də və tanınmış ev adı nədir o günləri dostlarının əranı da hamısı baybut elədilər bunu. Bir dəfə, ancaq Pirşəvəri çıxır zindan noktasına, deyir ki, baxın, belə Sovet deyim. Açaram sandığı, dökərəm pambuğu. O cümlədə bir yara kimi burada qalmışdır. Sonradan, bunlar zindandan çıxandan sonra, İkinci Dünya Savaşı başlanarkən, Tudə partisini yani yaratmaq istəyirlər, Pirşəvəri ona qola atır. Deyir, onu da çağırırlar. Sən komünist bir gəlindi yaradırıq. Yalan yazırlar çox yerlərdə. Sən də imza at. İrəc İskəndin nəyə bağışlıyorum? Süleyman Mirza İskəndərinin evində. O komünistini ödü, yalnız onu aqsaqqal kimi seçmişdir. Gəl partiya yaradıyor, Tudə partiyasını yaradırıq. Sən də qol at uşağaza. Deyir ki, mən imzalamıram. Mən imzalamıram. Ancaq o qədər ayrıdır, seçkilər başlananda o gəlir Təbrizə seçkidən qabaq. Siyasətçidir da, jurnalistdir, siyasətçidir, Soveti görüb, onu zindanda yatırdı. Gəlib Tehranda demək ki, qəzet çıxardıb, jurnal çıxardıb. Görür ki, zəmin hazırdır. Demək ki, Təbrizdə zəmin hazırdır. Bizi Zeybədə doğulub, Xalqalda doğulubdur. Kasım uşaqdır, qalında bir dayısılab yoxdur. Fəhlə babanın biridir, Xırdalanda işləyibdir, qapısı işləyib, yer süpürən işləyibdir. Sonra müəllim olubdur. Bunların hamısı sonra İran adlanan yerə qayıb, qəsr-i qacarda hamını görüb, Əli Mərdanxanı görübdür, böyük adamları görüb, həm sağın, həm solun, hamısı görübdür. Ondan sonra da İran adlanan yerdə Rızaxanın aşmasını görübdür, siyasətçidir. Sonra görür, zəmin Təbrizdə var, milli məsələ gedər. Və gəlir bunun, demək ki, qoluna qolaq adamları tapır. O adamlar ki, Pirşəvəri hərəkatından öncə Xiyabani hərəkatında iştirak ediblər və yaralıdırlar məsələdən. Bu məğlubiyyətdən yaralıdırlar. Məşhurdə də iştirak ediblər, bu məğlubiyyətdən yaralıdırlar. Demək ki, toplanan adamlar, ətrafında olan adamlar bu məsələnin demək ki, maraqlısıdırlar. Və burada bir şey yaddan çıxartmıyor. Azərbaycanın quzeyindən, Azərbaycan Cumhuriyyətindən gedən şəxslər, hər kəs olurlar olsunlar, şairləri, yazıçıları, KGB-nin belə bunların başında qılıncları olsun. Amma Mir Cəfər Bağlıovun özü də içində olmaq şərti ilə. Represiyada iştirak edib, eləyibdir, ondan sonra ancaq bir məsələ var. Aydın da çəkişmə var ki, Mikoyanla və demək ki, o Beriya ilə, Mir Cəfər Bağlıovun arasında, Moskva ilə bunların arasında çəkişmə var. O da ondan bəllidir ki, Tehranda Rusun Xarici İşlər Nazirliyinin səfirliyi ilə birbaşa ordunun arasında, Qızıl Ordunun arasında çəkişmə var idi. İngilislər ordu ilə danışırdı, səfirlikdə başqa zat var idi, onda bu Kremlində bir çəkişmə var idi. Məsələn, soydaşlarımız bəzi vaxt çıxıb deyirlər ki, hə, bu məktubu o vaxt mən İsveçdə bu jurnalı nəşr edəndə birinci dəfə bu məktubu çıxartdıq Stalinə. Yazırım əvvəldə Mir Cəfər bağışlayırdım, üzr istəyəm. Seyid Cəfər Pirşəvər yazır, sonra o cavabda məktub yazır, məktub yazır. Ancaq belə də bəzi vaxt deyirlər ki, xeyr, İranlılar da çox yazır. Onu əvvəl məktubu yazmışdı Stalin, belə elin, belə də qurun, belə də parçalın, xeyr, elə deyil. Sovetdə elə bilənçilər əvvəldən plan yoxdur ki, Azərbaycanı götürəcəyik. Və niyə? Çünki Sovetlər, da bunu hamı bilir. Sovetlər Çin məsələsi vardı, Çində inqilab gedirdi.
Sovyetler Urupa'dan ağızlığa gelmişti Amerikalıların. Değiller Teromen demişti ki Azerbaycan'dan sıkmaz o bomba atarız. Hayır, hele diyor. Yalan söz. Getir Hamidi senedilere bağır sırzını. Hele söz arşivlerde de yoktu. Teromen de hedelemeyipti. Razılığa gelmiştiler. Amerikalılar bu günleri eğer diye dünyada demek ki hansı mesela azatlık meselesine yardım edirlerse o Sovyetin o kadar cinayetkarıdır ki bunların yüzünü ağır etti. O pişeveri harekatında bir taraf ki doğrudan da gizlice işleyip ve yaxşı da işleyip. Ona diyenler ki bu belki biz Türkçe'de diyor nazerin işleyip. Şah şah eleydi. Yani pişeveri harekatının başlanmadan önce İran adlanan yerde ordu yok idi. Birinci pəhləviz şahı yalandan bir tane ordu yaratmışdı və belə də göstərirdi ki, bu ordu qonşuları vura bilər, heç zad eləməyirdi. Necə Xumeyni ordusu kimi Səddamın qabağında davam gətirmədi? Onun ordusu ingilislər gələndə heç 3 saat davam gətirməyib, 3 saat. Gəmilər hamısı batırırlar, ancaq ondan öncə bir dəfə bu Rızaşad çox heyvələrin biridir. Dayanmışdı belə, baxırdı, ordu da rəcə gedir, san gedir. Fransa səfiri də dəmir, deyir ki, mənim orduma bax, deyir, bəli qurban. Deyir ki, bu ordu xarici qüvvələrin qabağında nə qədər dayana bilər? Deyir, valla, yəni 3 gün deyir, necə? Deyir ki, onu siz görməsinizə görə deyir, onu siz o xarici qüvvələr görməyirsiniz. Və bu adam, Türkiyə bir dəfə xaricə gedir, Türkiyə ilə də filmləri çıxdı təzəlikdən, Küçəbacadan tapdılar. Mustafa Kemal Atatürk ilə görüşəndə deyir ki, mən sənin qor komutanına mayanda görür. Ayrı şeydir, ordu başqadır, dövlət başqadır, dövlətçilik başqadır. Və o söhbətə mən girmirəm ki, İran adlanan yerdə həməşə Türkiyəyə qarşı böyük bir qısqancılıq vardı. Mustafa Kemal Atatürkə və kitablarda həməşə dost deyirdilər, amma böyük qısqancılıq vardı. Ona görə ki, deyirdilər Mustafa Kemal Atatürk, o da Türkiyədə, bizdə də Rıza Şahı Pəhləvi, Şahənşahı Kəbir. Nə şahıdır, nə kəbiridir. Niyə? Ona görə ki, Almanlılar vaxtıyla bu Rızaxan Alman səfircinin qapısında belə bir tüfənglə qorucu idi. Səhər-səhər Almanın konsulu hansı gələndə görür ki, bu adam bir heyvələri bir dəyənin qıçını da belə aralı qoyub belədir. Şataraq qoyub qulağı demin. Yıxışdır özünü, sən qapısısa. Gələcəkdə bu padişah olur Rızaxan. O adam da səfir kimin gəlir, üstuvarnaməni verər, etibarnaməsini verər. Baxır ona, deyib, bax, oxumuşam onun xatirələrini. Baxır, deyib, baxdı mənə, yaxşıya, yadır, nasılmışdı, yadır, amma çox qorğuludur, yadır, amma çox qorğuludur. Padişah deyir, padişahın oğurlayıblar, türlərlə, türlərin bu padişahının oğurlanmasında, çalınmasında Təbriz yaralı idi. Təbriz özü bir dövlət idi və türlər dövləti başındaydılar. Ondan da türlər yaralı idi, gördülər, günüz gün ortaçağ, türkün oğurladılar, bura apardılar, məşrutə vermədilər, parlaman vermədilər, padişahlıq da getdi. Yəni bizə gəl, büyünlər buna baxanda, bunu millət bilmir. Bunu bilmir ki, padişah səndən idi, dövlət səndən idi, dilin azadıdır, sabah bunu səndən oğurlayandı. Yəni, bunları söyləyirəm ki, İran adlanan yerdə bir ordu yox idi. Ordu, demək ki, o müttəfiqlərin orduları İran adlanan yerə girəndə, bunların hamısı çadra ilə daşmışdılar. Çadra çəkmişdilər başlarına, ondan sonra qaçmışdılar. Jeneralzad qalmamışdı. Hərəsi bir yana qaçıb gizlənmişdilər, ordu hamısı dağılmışdı. Ruslar gəlmişdilər Qəzvinəcək, ingilislər də Tehranın özündə də. Ruslarla, demək ki, ingilislərin maşınları viraj verirdilər. Yəni, bir dənəcə nəmai ordu qalıb filan qalıb. Bu adam da, bu padişah da, ikinci padişah, dərəsi getmişdi, ailə getmişdi ingilislərə bax. Sağır uşaq kimi saraylarda qalmışdı, Kür Azərbaycanın türlərinin satınlarının başına. Sahil mənalı, bu birisi. Gətirdilər, bunu padişah eləyirlər. Adam qalmışdı, ağlı idi. Dədəsinə məktub yazırdı ki, mən qala bilmirəm, qorxurdu uşaq. Məhəmməd Rıza, qorxurdu, tək saraylarda qalırdı, qorxurdu, başına bir son gətirələr. Və istəyirdi, tez geçsin. Amma bizimkilər, məlağımı saxlayırlar ki, bunu padişah ingilislərinin dağılır. İngilislərdir, gəlin cümhuriyyət edin. İngilislər deyir ki, heç olmasa qacarların biri gəlir. Əlbəttə, baxır, otu gedir, qarın qacarı tapırlar İngiltərədə, görürlər, heç bu bir kəlmədə özləri deyirlər, farsa, bir türkçədə bitmir, yaddan çıxartmı işləyir. Ona görə də, bunların belənci bir ordusu yox idi, belənində qədər batırmadır. Bunların bir ordusu yox idi, bir dövlət qalmamışdı, böyük dövlət adamları da yox idi. Yəni, cəmaat da narazi, Azərbaycan da sıxılıb, boğulub, parçalanıb, millət inqilab istəyir, millət hərəkət istəyir. Pişəvəri gəlməmişdən qabaq, mən seyirə çəsəcəyəm, bələ, müsəddiq tanınmış adamdır. Sən sual cavabı var da, baxdan. Bəli. Həcəb qoysaq, bu məsələm haqqında bir zaman bir diyalog, təhsil olsun ki, xaricdə cüneylərin arasında illəri çalışsa, siz də bunu bilirsiniz, diyalog olun. Diyalog olsaydı,
kaş diyalog olaydı. Hər kəs heç olmasa bəzi məsələnin haqqında bir 30 saat danışırdı. Onda dedi, hə, yavaş yavaş məsələ bəlli. Bu hayküllər dedikodular sıfır ha. Ona görədir ki, rejim onu bilir, nə cür ortaya salır. Diyalog olmasın, məsələlər açılmasın. Demək ki, o Tehran rejimi və şahınizmi. Ancaq, o indi nə deyər ki, o inqilabı oldu, cəmat bu inqilaba qatırdı. Hələ bu hərəkatın özü Təbrizdə demək ki, tərk silah elətdirməyibdi Tehran ordusunu ondan sonra. Müsəddir məclisdə raport verməyə. Raport verir də deyir ki, istəyən məclisdə mən raport verəm ki, şikayət edəyəm Təbrizdə bu cür. Bu hələ pişəvəli hakimiyyətə gəlməyibdi. Hələ hakimiyyəti götürməyiblər. Tehran qoşunu oradadır, Rəxşanı oradadır. Müsəddir istəyən məclisdə çıxar deyir ki, qardaş, bu Azərbaycanlar vəzif verərdir. Müsəddi baxmayaraq buna, deyir ki, elə mən bu məclisdən gedəndə də belə idi, gəldim, gördüm, elə indi bir şey dəyişilməyibdi. Başlayır raport verməyə, orada sögüş verirlər. Deyir ki, bax, məni qoymaz o danışam. Gedib özümü asaram. Bir də orada deyir ki, cəhənnəmə ki, ged as. Müsəddi elə deyir, sögüş verirlər. Bu arada uşaq sögüş, məclisləri mən bunları oxumuram. Ancaq axırda deyirlər ki, müsəddi və ki, sən denəm. Müsəddi burada deyir ki, misal üçün, deyir Şərəbiyanda, Şərəbiyanda biri dəjandar, Qurban, yəni sercan müqəddəsi ilə gediblər bir də kəndinin axsaqqalını və mötəmədini məhəllini, yəni kəndin axsaqqallarını aparacaq, tutub aparıb tövlədə bağlayıblar. Axsaqqalları kəndin jandarma aparıb tövlədə bağlayıbdı. Və sonra kəndlilərin evinə silahlı hücuma keçiblər. Onların varlarını hər nə var götürüblər, çox adamları da yaralayıblar. Bir nəfəri öldürüblər, neçə dənə qadınlar da qorxularını uşaq salıblar. Müsəddiq belə deyir ki, ta axıra kimi ki, nədir şəddiləri qırıblar. Bu müsəddiqin raportudur məclisə. Bu hacandı. Hələ bir il bu hərəkatdan qabaqdır. Yəni, hərəkəti İsrail gəlməyib bura. Bu farsın demək ki, jandarmasıdır. Yəni, ordu dağılır, jandarma gəlir ki, orada cəmatı dağılır, qırır, tökür. Bu millət nəyə gəlir? Bu millət inqilab edir də. İnqilab qalxanda da. Bir rəhbər tapacaq, biri qalxacaq ki, o bayrağı götürəlinə. Deyəcək, bu da rəhbər. Ona görə də, yəni mən bu kitabın komünistləri yazıblar. Müsəddiqə də düşmandır. Hələ bizə də düşmandır. Onda nə işləyirdi müsəddiq? Millət vəkilidir, bəli, bəli. Millət vəkilidir, təzə zindandan çıxıb qayıdıb gəlib zaten. Məclisə təzədən qayıdıb, Tehrandan seçilibdir. Yəni, belə faktlar o qədər çoxdur ki, deyirsən ki, bu Təbriz əlov tutur, yanırmış ki. Millət dəli olmayıb inqilab edir. Millət isə inqilaba da aşıq görmüş. Amma məsələ burdadır ki, orada şərait hazırlaşır. Şərait də nədir? Bir dənə Sovet ordusu gəlib, özünün başında 1000 dənə fitnəsi, Sovet ordusu gəlib ora, oradan da hər şəraiti istifadə edir. Bu günləri, mən bunu əminlik ilə deyirəm. Bu gün əgər Tehrana hər bir ordu girə, Tehranın bu gün başı qaçışa, necə biz inqilabda bunu görmüşük ki, şəhərlər yiyəsiz qaldı, cəmat özünə hakimiyyət yaratmışdır. Heç bir ən farsları, heç bir ordunu Qəzvindən Azərbaycana tərəf bıraxmayacaqlar. Hansı ideyadan çıxsa bıraxmayacaqlar, bu 100%-dir. Yəni, şəraitdən hər kəs istifadə edir, dünyada da belədir. Mən orada bir dənə məsələ işarə edim, onu deyim ki, niyə dedim Amerikalılar? Çünki bunu Amerikalıların özü ilə dəfələrlə görüşəndə, Amerikada, Vaşintonda demişəm. Məhəmməd Rıza qorxağım biri idi, 22 yaşında, əxlaqı çox xarab, orada 5-6 dənə figur var. Məhəmməd Rızadır, qabamız səltənədir, sonrasından olan içində Sifəhbud Rəzmaradır və Jeneraldir sonra, bir neçə adamlar var, bunların hamısını götürüb qoyuləsən əhlabı. Məsələn, deyir padişah, şahıdır da. Harası şahıdır Məhəmməd Rızanı? Məhəmməd Rızanı dədəsi 12 yaşında yollamışdı, geç sən suistlə, şivisarədə dərs olun. Gələndə Ernest Peron kimi özü ilə bir dənə ər gətirdi. Kişi gətir gözü ilə. Amma Rızaşa belə cəsarət yoxdur İngiltərənin o padişahı kimi ki, tuta oğlunun oynaşını, çox bağışlanan kişi oynaşır, pencərədən atar. Deyir ki, bura bax, bunu saraydan çıxar, göndər şumala. Məhəmmərzə onu həməcə saxlayır və həməcə ondan dərs alır, deyir Pırılman. Bu da bəllidir, New York'da da o qəzetlərdə də şəkli sonralar da çıxacaq, Məhəmmərzənin əxlağı düzdür. Bütün bunun xanımları boşanan Fuziyədir. Boşanan demək ki, o bəxtiyarlı xanım da hamısıdır. Əxlağı dəhşətli xarabıdır, bu günlərdə çıxır zaten. Özü çox qorxaq, çox qaçaq və əvvəldə də bir şeyə maraqlıdır. Həmməşə o salak ilə, ittilaat ilə, rükunədə olaraq özü işləyir, ona özü diqqət edir. Bütün cinayətlərin hamısında əli vardır. Yəni, nə cür edam edir filan. Yəni, belə bir qorxaq adam çıxır deyir ki, mən təyyariyə bindim rəzmari ilə, həmin rəzmari ilə sonra başına onu gətirir. Rəzmari ilə gedir Azərbaycanın üstünə, Tehran ordusu gəldi, belə ordu gəldi, belə deyirdi.
Fədailər Qəzvin tərəfində, Astara tərəfində Tehran ordusunu qaçırtmışdılar, vırıb qırırdılar. Yəni, əgər istəsəydilər, Sovet xiyanət eləməsəydi, Amerika Şvarçkovla o jandarmaları, o ordunu silahlandırıb Amerika şahı deydilər ki, get qorma, dalına biz dəymişik. İngilislərin adı bədnam olubdu, Amerikanların orada əli vardı. Necə ki, bugün deyirlər, Tehranlılar, Farslar deyirlər ki, gəl müsəddi xərəkatı haqqında üzr istə, Amerikalılar gəlir, etiraf edərlər ki, siz də xiyanət edibsiniz. İngilislər də xiyanət edibdi, Ruslar da xiyanət edibdi. Biri kömək eləməyibdi, birisi sənsən ki, gətirib silahlandırırsan, şahı şah edibsən, pul verirsiniz. Törömen o maddəsi əsasında pul veribsiniz və kömək edibsiniz. Ona görə də bizim bugünkü milli hərəkatımızda Allah mənim cəmaati. Azərbaycan türkünü satışa qoymur. Yəni gələcəksən Azərbaycanlıya deyəcəksən ki, hə belə, sonra gedəcəksən mollalarla danışacaqsan, o güneylilərin qarşısını biz alarıq. Bizə gəlib deyəcəksən ki, sizə istirlar lazımdır. Danabahirə mən inanmıram. Pirşəvəri hərəkatının məsələsi aydınlaşmayacaq. Amerikalılara biz danışarıq, söhbət aparıq, gedib gələrik. Amerikalıların küçük Rusların yanına getməyəcək, o məsələ deyil. Ancaq taleyimiz onların əlində tapışırmamalıyıq. Düşməz, düzdürüb antiyamber gəlisi, mübarizə aparmayacaq. Amerikaya qarşı savaşa belə söhbət deyil. Bizim başımız üstündə müamilə eləməsinlər. Bizimkilər ayıq düşməlidirlər ki, biz Amerikaya gedirik əgər, onlara demirik ki, gəl Normandiyaya bizə bir dənə-dənə-dənə hərəkat yaradır. Xeyr, hərəkat Azərbaycanın güneyinin özündə gedir, dəstə-dəstə zindana gedənlər qadrlara çevrilir. Ki, hərəkat pişir, binlərcə, yüzlərcə Azərbaycanın zindanına durur. Yəni, bu günlərdə çox adam çıxır, dərs verirlər ki, amandır, qan dökülər, hələ belə danışmayın, hələ biz elə saz salayın, danışmayın. Azərbaycanın güneyində bu günləri adamlar sinəsini tüfəngin qabağına verir, zindana getməyi özünə fəxr hesab edir. Fəxr hesab edir, mən də bir çay zindana getsəyirim. Bu orada ənənədir. Biz bunu görmüşük, mən də zindana gedim, mən də bu millətçi kimi zindana gedim. Hərəkatımız, Pirşəvəri hərəkatından çox belə yüksək səviyyədə inkişaf edibdi. Milli hərəkatdır, Kürk hərəkatıdır, Bütövlük hərəkatıdır. Sıxırlar indi İran adlanan yerdən, Azərbaycanın adına, Türk adına sıxırlar. Çox vəsiyyətlər eləyirlər, çox şeylər yazırlar saytlarda. Siz Azərbaycanın düzeyindən əl çəkin, Azərbaycanın demək ki, bayrağından imtina edin, Azərbaycan dövlətçiliyindən imtina edin, Türkiyədən imtina edin. Gəlin özünüz güneydə, gəlin özünüz güneydə, özünüz Türküdə, burada bir şey yaradır. Xeyr, elə bir şeylər oyuna biz getməliyik. Bizim millətimiz bütöv millətdir, Türkiyə Cumhuriyyətində yaşayan Türklər bizim qardaşlarımızdır. O dövlət bizim dövlət, bu dövlət də bizim dövlətdir. Təşəkkür edirəm. Mən o çıxışda çalışdım çox tez izlər kimi, elən çeşək fikirlər deyən ki, misal üçün Şahı niyə söylədim o xarakterindən ki, bu günlər İran adlanan yerdə Şahı yenilən bir Rokya qoldaş, elə bir günahsız, modern, onun xanımısını belə deyirlər, göstərirlər ki, bugün Şah İran adlanan yerdə bu günləri demək ki, bir irtisası... Yəni İran anti-İslam Cumhuriyyəti adlanan yerdə. Bəli, orada bir dənə demək ki, irtisası, fanatik, adam yiyən, işkəncəcər rejim gəlib, o şabınizmlərində demək ki, bir-biri ilə çoğalaşıb və bunun da ağzında var. Məsələn, biz söyləyirik, deyirik ki, bu hərəkətlər. Əgər Azərbaycan Cumhuriyyəti müstəqil olmasaydı, onda Əbülfəz Elçibəy gəlməsəydi, Azərbaycanın güneyində bu hərəkat, güneyli qardaşlarımızın, bəzi soydaşlarımızın xətirinə deyil. Güc bu qədərdir. Bebelə qopartmaq olurdu ermənidən, Rusdan. Azərbaycanın müzeyində bebelə güc var idi, indiyəcək, burası. Erməni buradaydı, Sumqayıtdaydı, Bakıdaydı, burada Baksavetdaydı. Bu millətin gücü bu qədər idi. Əgər Türkiyə nə gücünə girsəydi orduya, onda mənzilə oturub saatlarla Əbülfəz Elçibəyli bunu parçalayıblar. Bu parçalanıb böyürük, gücü də bu qədərdir. Niyə? Amerika hər dəfə mətbuatda yazır. Amerika əlini bu qonlarıma dövlətin dalından götürür məndanı. Niyə götürürsən? Götür, gör Azərbaycanlı gücü satacaq, ya yox, Türkü. İndi burada nə gedib? Açıq aşkar bəllidir ki, bu bölgədə yenə də Çerçilin o vəsiyyəti gedir. Vəsiyyət də nədir? Bu türkü qoymayın, dondurun, qoymayın buzu açılar. Buzu açılsa bunun bu türkün. O çətin olacaq. Bunlar bilirlər, burada böyük bir türk fenomeni vardır. Nədir olsa, sən kürdü görürsən, Mezopotamiya imperatorluğuna danışırsan, onun da başçılığını verirsən kürdə. Ki, belə eləyiblər, o böyük, bəyə olan hamısını yazdı, tarixi yaddan çıxartırsan, burada bir dənə demək ki, yeni, türkün isimlə yeni bir İsrail demək ki, qondardırsan, onu görürsən, dünya onu görür. Əbülfəz Elçibəy deyildi, o zaman üç imperiya. Rus imperiyası.
İngiliz imperiyası. Demek ki Amerika'da gelip buraya batırmıştı, Fransa'da var idi. Yani. O isim bir imperiyası. O istiklal meselesi bizler boyanda, köçürdüler hamı bizim üstümüze. Tehran rejimi, kurdaşa, kardeş demiyor, hele bu tezdi, amandı, buralar, öldürerler, bu ağabeyler. Rezil Sivey'de iki kardeş. Onda üç imperiya dayanmıştı. Mesela mesela deyim ki, bu Arapları, Türklerin eline kaldıran o İngilizli var, meşhur Bernan. Kıyabani harekatında hiç tarihte onu gizlediler yazmıyor. Bunu Tebriz'de tuturlar. Deyirler ki onlar sonra sır ləqəbi demir, bir adı yazmak şeydir. Tebriz'de tuturlar Kıyabani harekatında. İngilizler Tebriz'de deyirler ki, bu Kıyabani 20 mündümen planı verirdi. Zaten plan. Ve gelip deyirler ki bu işlerden her gün İngilizleri. O adamı da gönderir, o da tuturur basır zindana. Yani imperiyaların bu günlerine. Azerbaycan'ın kuzeyinde bizim bazı kardeşlerimiz şehit veriblər, çörəklərini veriblər, təhkir olublar. Hər nə olmuş olsa buradan bu Rusi biraz geriləyiblər. O göndərilə o tərəfə. Rus birbaşa girişə bilir. Rus Təbrizdə idi hərəflər bir hərəkatdan. Və İngilislə dayı burada girişə bilir. Gəlib bir kişi nəftir, neft aparır, o hər yandan qoparılacaq. Ancaq kuzey gücünü vırıb, tarix, elm də bunu deyir ki, sən parçalanıbsan, bu orada gücün vardı. Və bu gənclik də bugün Türk kimi nəyə qadır orada? Gənclik Azərbaycanın güneyində. Buradaki gəncilikin başına nə gətirirlər, onu siz məndən yaxşı bilirsiniz. Gəncilikin nə günə salırlar, hərdən də çox bağışlasınlar gəncilik. Qabağına bir katırlar, bir İngilisə yollayırlar, bir Amerikaya getirir, soğumağa, bir filan eliyan, məsələn, onu belə yarışa salırlar ki, onun maşını var, mənim maşını yoxdur. O kutka gedir, mən belə yarışa salırlar bir gəncilik, gizəllər və boşluq edirlər gəncilik. Və gəncilik qalıb, nəzir analiz edir. Niyə? Biri də gəncilik şəs deyibdir. Nədə şəsdir? 1993-cü ildə günləri mətbuatda görürəm, Sürət Hüseyin Dumaydan gələndə tuturlar, maşın alışverişi ilə bəndərə basar filanı. Baxanda adam bunun vidinə də, təzdən də adam səhər məndə konferansa gələcək. Adam vidini görəndə, gedim ay Allah, Yesu, gör kim qabağıma çıxdı, qarşımızı saydı açamdan. Sürət Hüseyin, 93-cü ildə o şəst ki gəldi, o gəncili ki təzədən Türkiyədən gedib gəlirdi, Azərbaycanın özünə açıq danışan, bunu danışanda, o gəncilin başına necə, amma Azərbaycanın güneyi dərs aldı. Türk dövlət yarada bilər, başını intibəyə də gətirə bilər, və Türk çiliyində reklam edə bilər, Türkiyəni də etkiləyə bilər və Türk dünyasını da etkiləyə bilər və baxır indi Güneydə o adam birdən-birə, haradan oldu bu Güneydə birdən-birə? 80 bin, 50 bin, 100 bin adam belə qaldırır, bozuluq qaldırır. Nə qədər də ölçü bunun əleyhinə? Reklam ediblər, indi reklam edirlər, ay nə deyib bu işləri yığışdırır filan. Elə o qoca nəsi, dəyənim dün gənclikin qabağında. Bunları yığışdırır, Türkiyəyi yığışdırır, Avrupanın xoşu gəlmir. Amma bu gənc gedir, niyə? Ona görə ki, o yine de şahsılığına İslam'ın arkasında gizlen Hüseyin Hüseyin diyerek gelir, yine de mescitten çıkır, yine de şahın çıkası altına çıkır. Bu da Türkiye'nin ortaya çıkır. Ben siz mesela siz dediklerim düz değil. Ben oturup burada saatlerle danışabilirim. Hiç olmasa Mehmet Emin Resulzade ile bir şeylerini yaşı okumuşam. Hem Farsçasını, hem demek ki burada, hem haricinde okumuşam. Oturup size sabit edebilirim ki, Kıyabanının demek ki cenazesinin neşini sürüyenler kimidirler? Kimidirlər onu sürdülər? Kimdir ki, orada o patvaldın xəncərlən doğradı? Və ya o demək ki, Azərbaycanın güneyinə, Təbrizə birinci gələnlər kimidirlər? Həmin Təbrizdən, ədalətdən qaçanlar Azərbaycan tüpləridirlər, gəldilər əvvəldə, demək ki, başladılar adamları öldürməyə. Yəni, burada da vardı. Və onlar kimidirlər ki, 1993-cü ildə, demək ki, Qaradağda, Sürət Hüseynin tiyatrı gedəndə Bakıda oturub toylar edirdilər, veclərinə deyir ki, milli prezidenti yaşadırlar, ay cəmanı, Türkiyə yaşadırlar. Və burada çox adam deyir ki, qonuş nə türkücü, türkücdə yığışdır, elə indi deyilir. Aman da türkücdən danışma, talış oyanır. Aman da türkücdən danışma, ləzgin duracaq. Aman da türkücdən danışma, avar belə edəcək. Aman da Azərbaycanın parçaları türkücdə, Türkiyədə eyni tiyatrda oynayırlar. Amma bu günləri qəbul edək ki, Azərbaycanın güneyində bu millət türk kimi nəyə qadırır? Açıqca, pişəvəri ki, təqiyyə etdilər. İslamda Allah yaxşı bilər, bir təqiyyə var. Deyirsən ki, Allah qaranlıq deyib, baxır əhvalata deyir ki, qaranlıq adı o şeyir, işıq adı o şeyir. Pişəvəri deyir, ana deyir. Deyir, onun adı nədir, adı nədir, adı nədir? Deyir, türk deyir, baxdı bu yana, baxdı onu görür, yox, demək olur. Türk deyir. Yox, pişəvəri bir əvvəl siz deyirsiniz ki, bu dörd nəfər də ki, Türkiyə gediblər, İsmet İnönücü, onları qəbul etməyiblər, belə fərəm qaydarlar. O gün Türkiyə, İngilizlər kimi, Amerikalılar kimi, Ruslar kimi, demək ki, Azərbaycan Milli Hərəkatının qarşı, o gün qarşı çıxmayıb. Elə bir cinayət yapmayıblar. İndiyət məsələləri zaten başqa ki, orada İngilizlər maraqlıdır, amma Azərbaycanın güneyi bu günləri Azərbaycanın kuzeyindən dərs alıbdır. Dünənə kimi Tehran rejimləri heç vaxt qoymayırdılar ki, Məhəmməd Əmin Bəy Rəsulzadənin adı çəkilsin yerdə. Pişəvərin şəkli görürsün, bir dənə casus ölçüşü, papağı qoyub şəklini qoyardılar həməşə. Baxan da deyərlər, amma bugün nə olubdur? Siz gedin baxın güneydə.
Azərbaycanın günündə demək ki, Əbülfəz Elçibəy haqqında, Pişəvəri haqqında, Məhəmməd Əmər Əfzal, Tehranın göməyinə kimi diskursiyalar gedir. Tədbirlər gedir, bayaq bunu soydaşımız burada söylədilər gedir. Yəni millət bir tərəfdən əgər bunu başını bassan, bir tərəfdən bunun başı qalxacaq. Yəni Azərbaycanın quzeyində əgər bu günləri hər kəs fikir edir ki, hər şeylə də əldə aldı, bu milləti də o günə saldıb, yox, belə getir. Orada da bunu Amerikalılar da, dünya da bunu bilir ki, odur bunlar çalışırlar ki, tezliksə, əgər sən tutursan mənim onun ordumun generallarını basırsan Türkiyədə zindana, cinayətkarı, cəlladı çəkirsən yuxarı, bunu necə bunu yapma. Axır bu Türk millətdə, Türkiyənin özündə də necə ki Azərbaycan durub deyəsən, mən Türkiyəm varam. Bunda deyəcəklər, dünya belədir, tarix də belədir, elində də belə görsənim, Azərbaycanın güneyində. O hərəkət gedir, bizlər fəqət çalışırıq ki, deyərik ki, ən yaxın dostundan da ay ol, ay Türk. Ay ol, ama bu adamdan ay ol, bu Türkler, bu adamdan ay ol. Ona göre gəncəliyə deyir ki, ay ol sen, bizim işimiz budur. Qalan işini onlar görəcəklər. Və niyə dedim ki, sözü bitirirəm, inanız. Mənim öz başıma gəlib, zindana girəndə belə dedi ki, Muhammədi, biz də gəldik, sən girəndi. Şah da deyirdi ki, aşıbları qoyma onları universitetə sevirlər, gedərlər zindana, zindana qoyma onları. Söyləmir onu. Sonra bir dənə o savaşın adam dedi, dedi, yapma, dənə zindan yok diye, küsədə bıraksın. Zindan yok. Zindanda da sevinirdi. İndi Azərbaycanın güneyində çox adam şöyle böyle, ay zindanda da demek onlar zindanda yığılırlar ki bir yere çevir çekirler. Oturur, danışır, diskusiya falan yazır, pozu, her şey zindanda şöyleden çok. İndi Azərbaycanda bu mu yok mu olur? O zaman ki biz çığırırdı ki, bunu o ədəbi səviyyədən çağa çəkən siyasi müştəriyə. Əbiləz Elçibəy de ona çalışır, deyir ki, biz onu siyasi müştəriyə çəkək. O idi Azərbaycanın quzeyində, Cumhuriyyətdə güneyliləri bağına basırdı. Onu da dünya bildi, baxırdan da çıxdı, bir dəfə də mən söyləmişdim, yine keçirəyəm onu biz iclasda sözümü də bitirirəm. Onu da ona göre aşırdılar ki, Türk yine görür, Hesada görür, Nefta görür, Hesada görür. Təhsə Türk idi, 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 Tür